Ümumili liderimiz Heydər Əliyevin anında olmasının 93 illiyi münasibətilə Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsinin, Sumqayıt Şəhər Heydər Əliyev Mərkəzinin birgə təşkilatçılığı və Sumqayıt Şəhər Mədəniyyət və Turizm İdarəsinin dəstəyi ilə 6 may 2016-cı il tarixində Gənclər Evində Heydər Əliyev şəxsiyyəti adlı dərbi masa keçirilmişdi. Sumqayıt Şəhər Heydər Əliyev Mərkəzinin direktoru Aygün Zülfüqarlı, Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsinin məsul işçisi Ceyhun Hüseynov fəal gənclər çıxış edərək daha öndərin xilaskarlıq, quruculuq missiyasından, bütün sahələrin inkişafına, gənc nəslə qayğısından, misilsiz xidmətlərindən, Sumqayıtı səfərlərindən və bu səfərlərin şəhərin inkişafına olan mühüm təsirlərindən söz açdılar. O da vurğulandı ki, bugün Prezident İlham Əliyev tərəfindən ölkəmiz siyasi sabitlik, iqtisadi yüksəliş yolu ilə hər tərəfli, dinamik inkişaf edir. Çox sevindiricidir ki, ümumilli liderimiz zəngin, qüdrətli çiçəklənən Azərbaycan qurmaq ideyalarının hər addımda təntinəsini görürük. Xüsusilə son 7 ay ərzində gözlərimizin önündə Sumqayıtda gedən sürətli inkişaf buna əyani sübutdur. Çıxışlarda da bildirildi ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə əlaqədar cəbhədə yaranan gərginliyin nəticəsində ordumuzun qazandığı zəfərlər onu göstərir ki, gücü təməl üzərində yaradılan Azərbaycan ordusu böyük qələbələr qazanmağa qadirdir. Təhsil və mədəniyyət sahəsində çalışan gənclərin və tələbələrin iştirak etdiyi tədbirdə ümumilli liderimizin həyat və fəaliyyətindən bəhs edən Heydər Əliyev sənədli filmi nümayiş etdirildi. Dahi öndərə həsr olunan kitablar, sənədli materiallar, fotoşəkillərdən ibarət sərgi təqdim olunmuşdu. Ənarə Nəsərinin qızı Mahir Ağayev, Dünya TV.